Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala eşrafil enbiya ve mürselin seyyidina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Amma ba'd. Oruç ve onun nefsi terbiye etmesi. ففي التقرب إلى الله تعالى بترك ما تشتهيه نفس الصائم من الطعام والشراب والنكاح فوائد. Oruçtan insanın nefsinin hoşladığı şeyleri, yemeği, içmeyi terk etmekle Allah'a yakınlaşmasında faydalar vardır. Bu faydalardan kasrun nefs, nefsi sındırmak. Fe inne şeb'a ve rey ve mübaşiretin nisa tehmülün nefse alel batari vel gafle. Çünkü insanın tok olması, hem yemekten hem su içip doyması ve tok olması insanı tekebbürlüğe ve gafilliğe yöneldir. Ve hemşinin faydalardan tuhallil kalbe lil fikri ve zikr. İnsanın kalbini fikir ve zikri için, fikirleşmek için ve zikretmek için boşaldır. Fe inne tenavul hadis şehevat kad yukassil kalbe ve yu'mi. Çünkü bu kimi şehvetlerin, yani nefsi hoşuna gelen şeylerin kabul edilmesi qəlbi sərtləşdirir və qəlbi kör edir. Və yəhulu beynəl abdi və beynə zikri və fikr və insanla zikr və fikr arasına girir. Və yəstəd'il qaflə və qafilliyi tələb edir. Və xuluvul batini minət ta'ami və şərab münəvvül qalb. O boşluğun, daxilin boş olması yeməkdən və içəcək şeylərdən qəlbi nurlandırır və qəlbin yumuşaqlığını vacib edir, sərtliyini aradan qaldırır və zikir etmək üçün və fikirləşmək üçün qəlbi başqa şeylərdən boşaldır. Və həmçinin faydalardan ənəl qaniyyə yə'arifu qadra ni'mətilləh aleyh. Varlı insan, zəngin insan Allahın ona verdiyi nimətin miqdarını verir. Bilir. فَإِنَّهُ بِامْتِنَعِي مِنْ ذَٰلِكَ فِي وَقْتٍ مَخْسُوسٍ وَحُصُولِ الْمَشَقَّةِ لَهُ بِذَٰلِكَ يَتَذَكَّرُ بِهِ مَنْ مُنِعَ ذَٰلِكَ عَلَى الْإِطْلَاقِ. Ve insan belli bir vakta yemekten ve içmekten çekinmesi ve müeyyen meşakkatlere katlanması ümumiylə bu nimətdən məhrum olanların yada düşməsinə, xatırlanmasına səbəb olur. Fəyücübü dəlikə şükrə ni'mətilləh aleyhi bil ginə. Və bu da Allah-u Teala'nın ona verdiyi zənginlik nimətinə görə Allaha şükr etməyi vacib edir, tələb edir. Və yəd'uhu ilə rəhməti əxihil müxtəc. Və həmçinin ehtiyac içərisində olan qardaşına mərhəmət etməyə çağırır. Ona yardım etməyə. Və minhə ənə siyam yudayyıqu məcəriyəddəm. Və həmçinin faydalardan oruc qanın dövranını daraldır. Hansı ki şeytan orada Adəm evladında qanın dövran etdiyi kimi dövran edir. فَإِنَّ الشَّيْطَانِ يَجْرِ مِنْ اِبْنِ آدَمْ مَجْرَ الدَّمْ فَتَسْكُنُ بِالصِّيَامِ وَسَابِسُ الشَّيْطَانِ. Ve orucla şeytanın vesveseleri sakin olur. وَتَنْكَسِرُ سَهْرَةِ الشَّهْوَ وَالْغَضَبْ. Ve şehvet ve gazap sınır. Ve buna göre de Peygamber sallallahu aleyhi ve sellem orucu vicə adlandırmışdır. Əs-savmu vicə liqat'i an şəhvətin nikah. Vicə də yəni insanın axtalanmasına deyilir. Yəni insanın oruç tutması
bir növ axtalanması yerindədir. Yəni, şəhvətin qarşısını aldığına görə. وَعَلَمْ أَنَّهُ لَا يَتِمُّ التَّقَرُّبِ إِلَى اللّٰهِ تَعَالَى بِتَرْكِ هَذِهِ شَهَوَاتِ مُبَاحِ غَيْرِ حَالَةِ الصِّيَامِ إِلَّا بَعْدَ التَّقَرُّبِ إِلَيْ بِتَرْكِ مَا حَرَّمَهُ اللّٰهُ فِي كُلِّ حَالِ. Və həmçinin bilinməlidir ki, bu mübah şeylərlə, mübah şeylərin tərk olunması ilə Allaha yaxınlaşmağın tamamlanması üçün İnsan özlüyündə haram olan şeyləri tərk eləməlidir ki, Allaha yaxınlıq tamamlansın. Yəni, hansı ki, insan oruç tutduğu zaman özlüyündə halal olan şeylərdən, yeməkdən, içməkdən və halal yaxınlıqdan çəkinir. Və bunun, yəni bununla insan Allaha yaxınlaşır. Və bunun tamamlanması üçün insan özlüyündə haram olan şeylərdən, yəni yalandan, zülümdən, İnsanlara qarşı düşmənçilikdən çəkinməlidir ki, bu yaxınlıq, Allaha olan bu yaxınlıq tamamlansın. Yoxsa bir o qədər faydası olmayacaq. Ona görə Peyğəmbər s.ə.v. buyurur, Mən ləm yədə qavlə zur vəl amələ bihi fəleysə lillahi həcəkun fi ən yədə ta'aməhu və şərabə. Əgər bir kimsə yalan sözü və yalana əməl etməyi tərk etməzsə, Allah Teala'nın o insanın yeməyini və içməyini tərk etməsinə ehtiyacı yoxdur. Və buna görə sələflərdən biri deyir ki, əhvalu siyam tərkuş şərab və ta'am. Yəni, ən asan oruc yeməyi və içməyi tərk eləməkdir. Və buna görə də Cabir radiyallahu anh deyir ki, İdə sumtə fəlyasum səm'ukə və basaruka və lisənukə anil kədibi və məharim. Sən oruç tutduğun zaman sənin qulağın da oruç tutsun, gözün də oruç tutsun və dilin də yalandan və haramlardan oruç tutsun. Və dəğ ədəl cəh. Və qonşuya əziyyət verməyi tərk et. وَلْيَكُنْ عَلَيْكَ وَقَارٌ وَسَك۪ينَةٍ يَوْمَ صَوْمِكَ Və oruç tutduğun gün sən təmkinli ol. وَلَا تَجْعَلْ يَوْمَ صَوْمِكَ وَيَوْمَ فِطْرِكَ سَوَى Oruç tutduğun günlə və tutmadığın günlə eyni etmə. وَسِرُّ هَذَا Və bunun da sirri nədədir? اَنَّ التَّقَرُّبَ اِلَى اللّٰهِ تَعَالَى بِتَرْكِ الْمُبَاحَاتِ لَا يَكْمُلِ إِلَّا بَعْدَ التَّقَرُّبِ إِلَيْهِ بِتَرْكِ الْمُحَرَّمَاتِ Çünki mübah şeyləri tərk etməklə, mübah nədir? Özlüyündə halal olan şeyləri tərk etməklə Allaha yaxınlaşmağın kamilləşməsi üçün insan mütləq haramları tərk etməlidir. Haramları tərk edəndən sonra olmalıdır. فَمَنْ اِرْتَكَبَ الْمُحَرَّمَاتِ ثُمَّ تَقَرَّبَ بِتَرْكِ الْمُبَاحَاتِ Əgər bir kimsə haram işləri görürsə, özlüyündə haram olan işləri işləyir, sonra mübah əməlləri tərk edir, yəni halal işləri tərk edirsə, o bir növ fərzləri tərk edib, nafilə əməllərlə Allaha yaxınlaşan kimsəyə oxşuyur. وَاِنْ كَانَ صَوْمُهُ مُجْزِيًا عِنْدَ الْجُمْهُرِ Və cümhura görə onun orucu keçərli olsa belə, yəni onu orucunu Yəni, qəza etmək yaxud da geri qaytarmaq əmr olunmuyub, amma yəni, savabı çatmır. Yəni, insan oruç tutduğu zaman özlüyündə halal olan şeylərdən, yeməkdən, içməkdən çəkinir, amma qeybətdən çəkinmirsə və yaxud da harama baxmaqdan və yaxud da başqa haram işlərdən çəkinmirsə, yəni, o insanın misalı yəni, bir növ fərzləri tərk edib, əlavə ibadətlərlə, nafilə ibadətlərlə Allaha yaxınlaşanın misalına bənziyir. Cavab onunla kifayətlənir. Allah təşkilatlarına sizin əsəmin əmrinə əliyyət. Allah təşkilatlarına sizin əsəmin əmrinə əliyyət.